Rəhman və Rəhim Allahın adı ilə. Salam dostlar. Bijuteriyalar rubrikasında növbəti bağlamamızı açırıq. Bağlama çəkisinə görə yüngüldür. Və burada gördüyünüz kimi bir ədəd bilərzik və ona birləşik olan, zəncir vasitəsilə birləşik olan ölçüsü dəyişə bilən üzük. Bu bilərzik keçir biləyə və bu da barmağa. Krujevalı parçadan ibarət, kiçik qara qaşlardan ibarət olan bir bilərzikdir. Bir ədəd də üzərində muncuq vardı və üzüyü də eynən bu qaydada. Üzüyün ölçüsü də dəyişə biləndir. Belə, bu və buna oxşar digər mallara baxmaq istəsəniz, malın linkini videonun aşağısında yerləşdirmişəm və almaqda hər hansı bir çətinliyiniz olsa, sizə köməklik edə bilərik. Buradan açıla bilən zəncir vardı. Belə. Bu bilərziyin ümumi görünüşünü indi sizə təqdim edirik. Sağ olun Allah manında.